Salam, hər vaxtınız xeyir olsun, əziz şagirdlər, dəyərli izləyicilər. Deməli, bu video izahımızda sizə DİM 2023 riyaziyyat test okulusunda olan ispatlara izahım verəcəm. Birdən 15-ə qədər ispatlara izahım verəcəm. Növbəti dəfədə ikinci hissə olaraq 15-dən 24-ə qədər 24 dənə də səhvələməyəm, son ispatımı verəcəm. İzaha keçməmişdən qabaq, qısa şəkildə bir şey də xatırladım ki, blokun ikinci cəhdi üçün qeydiyyatımız davam edir. Qeydiyyatımız inşallah iyun ayının, yəni verilir, blok dərslərimiz ikinci cəhd üçün iyun ayının birinci həftəsindən başlayacaq inşallah birindən sonra, yəni birinci qrupların imtihanı olandan sonra və işlənəcək vəsaitlər yazmışam. Bu 2011-2023 qəbullar, güvənin B variant həftədə 4 dəfə dərsimizdir, ödəniş 40 manatdır və ekranda gördüyünüz də mənim şagirdlərimdir, buraxılışı da yüksək nəticə göstəriblər. Burada xüsusilə Mustafayeva Fatiməni qeyd eləmək istəyirəm ki, bir neçə ayda 13-14 riyaziyyat düzdən 20 dənə riyaziyyat düzə qaldırdı və çox gözəl bir nəticədir mənim üçün, həqiqətən çox sevindirici bir halda. Təbii ki, 9-larımın da nəticəsi mükəmməl olubdur. İki şagirdim eyni bal yığıb, reklamda görmüşsünüz, elanda görülübdür, baxılmışsınız orada, Telegramda da paylaşıram, WhatsAppda da. İstəyənlər ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. 070-542-8960. Dərslərimizin müddəti haqqında məlumat verir. Dərslərimizin müddəti saat yarım, 2 saat təşkil edirik. Keçək izahlara. Uşaqlar, bir şey nəzərinizə çatdırım. İzahların bəziləri uzun, ispatlara daha doğrusu. Bəziləri uzun, bəziləri qısa ola bilər. Yəni, bu ispat elə bir şeydir ki, sənin beyninin məhsuludur. Yəni, standart bir yolu yoxdur. Müəyyən yollarla, bir misal müəyyən yollarla ispat eləmək olar. Sırf buna görə də bunların cavabları topluda yoxdur. Deməli, birinci sualımızdan başlayaq. Birinci sualdan, gəlin bunun, belə deyim, burdan alfanı tapaq. Alfa bərabərdir, 360 çıxılsın, beta plus qamma. Hələ ki, bunu saxlayaq yerində. Bu tangens alfanın yerinə. Elə bilir ki, baxın, mən birinci tərəfi sadələşdirib ikinci tərəfi alacaq. Tangens alfanın yerinə, məsələn, bunu sən sinus plus kosinusları yaza bilərsən, çox uzun gedir, ehtiyac yoxdur. Tangens alfanın yerinə 360 çıxılsın, beta plus qamma yaza bilərəm. Üstə gələk tangens beta, üstə gələk tangens qamma. Tangens qamma bərabərdir. İndi gəlin bunu çevrimə düstünə görə sadələşdirək. Olacaq 360-da ad dəyişmir, tangens. Tangens. Deməli, 360-da ad dəyişmir, beta üstə gəlinsin, qamma və 360 çıxılsındırsa, dala qayıdır, 4-cü rübdür və mənfidir. Digərlərin olduğu üçün saxlayıram, plus tangens beta üstə gələ tangens qamma. Bu belə. Bərabərdir, bərabərdir. İndi bu mənfini yenə saxlayacağım. Tangens beta üstə gələ qammanı açıram. Tangens beta mənfini və yuxarı əlavə edəcəm. Əslində, nə olmalıdır? Tangens beta üstə gələ tangens qamma. Amma qabaqda mənfi var deyə, işarələr əksinə dəyişir. Olur, çıxılsın tangens beta, çıxılsın. Yəni, mənfi tangens beta çıx, tangens qamma. Və aşağıda da 1 minus tangens beta, tangens qamma. İndi gəlin bunları ortaq məxrəz edək. Plus tangens beta üstə gələk. Tangens qamma. Yəni, bunu bir az sola çəkim. Yerimiz geniş olsun. Aha, indi gəlin bunları ortaq məxrəz edək. Ortaq məxrəz sığmayacaq. Belə yazaq. Deməli, 1 minus tangens beta tangens qamma yuxarıda da olur deməli. Mənfi tangens beta çıx tangens qamma üstə gəlir. Baxın. Təbii ki, bunların məxrəzi hamısında 1 olduğuna görə 1-ə böləcəm 1 minus tangens beta tangens qamma və yuxarı vuracam. Yəni, bunu bir dəfə, fikir verin, rəngliyim onu görün. Bunu bir dəfə vuracam bu ümumiyyə buna. Bir dəfə də bunu, yəni məxrəz dəyişmirdə təbii ki, ortaq məxrəz eləyirəm. Bir dəfə də vuracam buna. Aha, birincini vuranda olacaq tangens beta çıxılsın. Tangens beta-nın kvadratı. Tangens kvadratı beta, tangens qamma. Birinci bu. Sonra üstə gələk.
üstə gələk. Tangens qamma çıxılsın. Tangens kvadratı qamma, tangens beta. Yəni ortaq məxrəc elədim, bildiyiniz ortaq məxrəc. Aha, indi gəlin bunları sadələşdirək. Artıq bundan sonrası sadə şəkildə gedəcək. Deməli, tangens betalarla tangens qammalar gedir. Və yerdə qalanlardan mənfi tangens qamma tangens betanı çıxaranda qabağa qalır tangens betta. Tangens betta, tangens qamma çıxaranda. Tangens betta üstə gələk, tangens qamma mənfini çıxartmışam, unutmuraq. 1 minus tangens betta, tangens qamma. Aha, bu belə. İndi diqqətlə fikir verirəm, onu rəhliyək. Bu bizə tangens betta üstə gələk, tangens qamma. 1 minus tangens betta, tangens qamma. Əvvəl olduğu kimi saxlayıram, mənfi tangens qamma, tangens betta. Bu da mənə verir, vurulsun, tangens betta üstə gələk qamma. Mən də yuxarıda vəzləmə eləmişdim ki, belə deyək, betta üstə gələk qamma. Məsələn, buradan mən betta üstə gələk qammanı tapsam, betta üstə gəlinsin qamma bərabərdir 360 çıxılsın alfa. Gətirib yerinə yazsam, bərabərdir tangens qamma mənfi. Vurulsun tangens betta, vurulsun tangens 360 çıxılsın alfa. Yenə bunu əvvəl olduğu kimi qalır. Mənfi tangens qamma, tangens betta, vurulsun 360 çıxsın alfa. Sadələşdirəm, 360 da dəyişmir, tangens alfa. Və 4-cü rübə düşür deyə mənfidir. Yəni qabaqda mənfi olacaq. Və 2 mənfi bir-birinə dəyir. Olur tangens qamma, tangens betta, vurulsun tangens alfa. Həqiqətən də bərabərliyin, fikir verin, bərabərliyin sağı alındı da. Bərabərliyin sağı nə idi? Bərabərliyin sağı deyib oydu, görsən, alındı. Belə bir ispat eləyə bilərsin. Gecə növbəti suala. Olarsa ispat edin. Bunun çox gözəl bir ispatını verəcəm sizə. Gəlin, bunun hər iki tərəfin kvadrata yüksəldik. Birinci tərəfin kvadrata yüksəldən də olacaq. Deməli, birincinin kvadratı, bunu ümumiyyətlə kvadrata yüksəldirik. Birincinin kvadratı, üstə gələk, birinci ilə ikincinin hasilinin ikimisidir. Üstə gələk, ikincinin kvadratı bərabərdir m kvadratı. Yenə də bu tərəfdə kvadrata yüksəldirəm hər tərəfin. Nə olur? Olur birincinin kvadratı. Kvadrat olmalıdır. Çıxılsın birinci ilə ikincinin hasilinin 2 misri. 2AB. Kosinus alfa, sinus alfa. Kosinus alfa, sinus alfa. Üstə gələk ikincinin kvadratı, B kvadratı, sinus kvadratı, alfa. Bərabərdir E-nin kvadratına. Biz bunlar tərəf-tərəfə toplasaq, fikir verin, 2AB sinus alfa, kosinus alfa, 2AB sinus alfa, kosinus alfa gedir. Və bu ikisindən mən A kvadratını çıxartsam, qalır sinus kvadratı alfa, tərəf-tərəfə toplamışam, plus kosinus kvadratı alfa. Bu biri tərəfdən də B kvadratını çıxartsam, toplamışam tərəf-tərəfə, kosinus kvadratı alfa, üstə gələk sinus kvadratı alfa. Bərabərdir m kvadratı plus n kvadratı. Təbii ki, birinci əsas eyniliyə görə bunlar gedir 1-ə. Yəni, bu da gedir 1-ə. Bu da gedir 1-ə. Qalır deməli, a kvadratı plus b kvadratı. Bərabərdir m kvadratı üstə gələk n kvadratı. Zatən bizdən də bunun ispatını soruşurdu. Belə. Sonra keçirəm üçüncüyə. Alfa, beta, qamma üçbucağın daxilində bucaqlar olarsa olduğunu ispat edin. İspat edək. Deməli, alfa plus beta plus qamma bərabərdir 180-də. Üçün cəmi 180-də. Buradan alfa üstə gəlinsin qammanı tapsam mən. Alfa üstə gələk qamma bərabərdir 180 minus beta. Bu belə. İndi gətirib yerinə yazaq. Sinus
180 çıxılsın beta bölü 2 bərabərdir kosinus beta bölünsün 2-yə. İndi gəl bunu hesablayıq. Yuxarının hər bir hədini aşağı böləndə olur sinus. Sinus 180-i 2-yə böləndə 90 çıxılsın beta bölü 2 bərabərdir kosinus beta bölü 2. Deməli bunu mən çevirmə tətbiq. Hələ ki bərabərliyi yazıram. Aşağıdır. Yəni bu siz çaşdırmasın ki o ona bərabərdir. Xeyr. Yəni bərabərliyi normal olaraq yazıram. Sağın soluna bərabərdirsə deməli həqiqətən isbat olunur. Sinus 90-da ad dəyişir olur kosinus beta bölü 2 və birinci rübdə də müsbətdir. Bu da bərabərdir kosinus beta bölünsün 2. Gördünüz? Bu da belə. Sonra keçək 4-cü suala. Gəlin bu hasilləri cəm formada yazaq. Yəni loqarifma A əsasdan AB. Bir də bir şey nəzərinizə çatdırım ki, cəm formada yazacaq. Bunu yazım ona qədər bir məsələni deyim ki, bəziləriniz deyir ki, müəllim, yazdığınız tam görünmür, yazdığınız balacadır falandır. Uşaqlar, mən planşetdə yazıram, siz telefonuna baxırsınız. Ona görə telefonu əgər normal əslində görünür, amma yox, yenə də sizə balaca gəlirsə, o zaman telefonu çevirə bilərsiniz. Üstə gələk loqarifma B əsasdan A. Üstə gələk loqarifma B əsasdan B. Böyükdür, bərabərdir. Buna necə bir isbat yaza bilərsiniz? Birinci A əsasdan A-dan B əsasdan B gedir 1-ə. Bunu bildik. Deməli 1 üstə gələk loqarifma A əsasdan B plus loqarifma B əsasdan A üstə gələk 1 böyükdür, bərabərdir 4-dən. Loqarifma A əsasdan B üstə gələk loqarifma B əsasdan A böyükdür, bərabərdir 1-in üstünə 1, 2, 2-nə bu tərəf atanda müsbət 2. Bunun elə müsbət 2-dən böyük olması qoşu bərabərsizliyinə əsasən müəyyən eləmək olar. Qoşu bərabərsizliyi deyir ki, ədədin tərs ədədlərin belə deyək qiymətlər çoxluğunu tapanda, yəni biz onu hesablayan zaman böyükdür, müsbətdirsə böyük bərabərdir 2 kök altında olan hasili, mənfidirsə kiçikdir bərabərdir mənfi 2 kök altında. Burada da fikir versəniz, hər ikisi lap bunu deyək ki bilmirsiniz, burada hər 0-1 arasında, burada da 0-1 arasında bir dənə qiyməti verib belə də yoxlaya bilərsən. Lap deyək ki bunu bilmirsən, hər ikisi 0 ilə 1-in arasında da deyək. Hər ikisi 0 ilə 1-in arasındadır deyə işarə olaraq bu da müsbətdir. İşarə olaraq bu da müsbətdir. Birinci də müsbətdir. İkinci də müsbətdir. O zaman mən bunu belə yaza bilərəm. Loqarifma A əsasdan B üstə gələk. Loqarifma B əsasdan A böyükdür, bərabərdir. 2 kök altında bunların hasili. Loqarifma A əsasdan B. Vurulsun loqarifma B əsasdan A. Bu xasiyyəli qoşu bərabərsizliyinə əsasəndir. Və bu da zaten 1-ə gedəndə də böyükdür, bərabərdə 2 alınır. Bizim ifadəmiz alınır. Və yaxud da bu da sizi qanı eləməsə, A ilə B arasında bir dənə qiymət verə bilərsiniz hər ikisində. Hesablaya bilərsiniz. Heç bir problem yoxdur. Hər ikisi müsbət olacaq. Zaten cəm yenə 2-dən böyük olacaq. Belə. Sonra keçək növbətdəyə. İspat edin ki, A tərəfinin qarşısındakı bucaq alfa. Bu biraz uzun gedəcək. Gəl bunun isbatı üç bucaqlar bölməsində var. Necə var? Orada bu tip bir misal var idi, yadıma gəldi. İndi təzə topluda unutmuşam, onu çıxarıblar ya yox. A tərəfinin qarşısındakı bucaq alfa. Bura A deyək, bura alfa deyək. Və bu tərəfə bitişik bucaq beta olarsa, bu tərəfə bitişik bucaq beta olarsa, bu üç bucağın sahəsini A kvadratı sinus beta sinus arxitəriyyət beta bölünsün 2 sinus alfa deyil olduğunu ispat edin. Aha. Gəlin belə edək də. Bura bir B deyim. Bura da bir C deyim. Biz gəl sahəni hesablayaq. Birinci halda sahə S bərabərdir. 2-də 1 BC sinus alfa. Bir də S bərabərdir 2-də 1
2də 1. Deməli AB AB sinus beta deyə bilərik. Deməli 2də 1 BC sinus alfa 2də 1 AB sinus beta deyə bilərik. Deməli A tərəfin qarşısındakı bucaq alfa, bu tərəfdə bitişik bucaq beta. Gəl burada bir qamma deyək. Hələ ki. Aha, ümumi 3-cü sahəni də yazım. S bərabərdir 2də 1 AC sinus qamma. Deməli burada biz bunu belə davam elətdirsək, yaza bilərik ki 2də 1 AC sinus qamma yerinə mən 180 çıxılsın alfa plus beta yaza bilərəm. Alfa çıxılsın beta yaza bilərəm. Bu da bərabərdir. Bu da bərabərdir. 2də 1 AC AC sinus 180 də ad dəyişmir və ikinci rübdə də müsbət alfa plus beta hələ ki bu qalsın yerində. İndi mənim məqsədim, bax mənə bir dənə A tərəfi veribsə, deməli mən B və C-ni A-dan asılı vəziyyətə salmalıyam. B və C-ni A-dan asılı vəziyyətə salmalıyam. Gəlin. Deməli, burdan biz B-ni tapaq. Bunu çarpaz vursam, bu ifadəni, bu 1, bu 2, bu da 3 olsun. Bax, ikinci ifadədən, mən çarpaz vursam olacaq AB sinus beta, AB sinus beta bərabərdir 2S-ə. Deməli, mən məqsədim B-ni tapmaqdır. B də bərabərdir 2S bölünsün, A sinus beta. Bu belə. Hələ ki... Bu qalsın yerində. Deməli, 2S bölünsün. A sinus beta. Bunu tapdım. İndi 3-cü bərabərlikdən çarpaz vuraq. A, C, sinus, sinus. Alfa plus beta bərabərdir 2S-ə. Buradan da deməli, mən C-ni tapacağım. Çünki yeni dəyişən daxil edəyim C ilə B. Yəni, mən onu anını ifadə eləməliyəm. Çünki mənə şərtdə A-nın veribdir. Buradan da deməli, 2S. Bölünsün AC sinus alfa plus beta yaza bilərəm. Belə. İndi 2S bölünsün. Belə. İndi mən gətirəcəm. Birinci tənitə yazacam yerinə. Birinci tənitə yerinə yazanda mənə nə verəcək? Deməli, S bərabərdir 2də 1. S bərabərdir 2də 1. 2də 1. B-ni yerinə yazacağım. Deməli, 2S bölünsün. A sinus beta vurulsun. C-nin də yerinə yazacağım. 2S bölünsün. A, C sinus alfa plus beta. Bunu belə yaza bilərəm. Bu belə. İndi vəssalam. Hazırdır. Sadəcə bir dənə indi mən sahənə əvəzləməliyəm. Gəl sahənə əvəzləyək. Məlumdur ki, bu bununla gedəcək, bunlar gedəcək. Yuxarıda qalacaq, nə qalacaq yuxarıda? Deməli, yuxarıda qalacaq 4S. Aşağıda da qalacaq 2A sinus beta. Vurulsun. A-nı ayıbranda A kvadrat edir. Bunu yaza bilərəm. Sinus beta vurulsun. Sinus alfa plus beta. Bərabərdir 1-ə, çünki S gedibdir. İndi mən bunu çarpaz vuruq, S-i tapacam. Onunla da məsələ bitəcək. İndi burada gəlin çarpaz vuraq, S-i tapaq. 4S bərabərdir. Bununla da bu gedir da. Burada da qalır 2. Deməli, 2S bərabərdir. A kvadratı. Deməli, sinus beta. A kvadratı sinus beta. A kvadratı sinus beta vurulsun sinus alfa plus beta. Burada biz aparıb yerinə yazanda bunun sinus alfasını itirdik. Biz BC sinus alfa. Bunun qabaqda sinus alfası da olmalı idi. Bunu itirdik. Sinus alfa. Diqqətli olmaq lazımdır. Onda burada da olur sinus alfa. Sinus alfa. Onda burada da olur sinus alfa. Bunu itirməyək. Və buradan da deməli S bərabər, yəni sahə bərabərdir. Deməli A kvadratı sinus beta
sinus alfa üstə gəlinsin beta bölünsün 2 sinus alfa. Vəssalam. Deməli fikir verin. Məndən istədiyi bu idi. Yəni sahəni tapmaq idi. Bax, bunu mən tapdım. İndi qayıdım görəm bizdən istədiyi ilə üst üstə düşürmü? Bəli, a kvadrat sinus beta sinus alfa üstə gəlir beta 2 sinus alfa. Belə bir isbat. Yenə deyirəm, ola bilər daha qısa, daha başqa bir isbatı var normal olaraq ola bilər. Sonra keçək trapeziyanın oturacaqları a və b-dir. S təpəsində keçən düzxət alt oturacaq M nöqtəsindən kəsərək trapeziyanın sahələri eyni olan iki fiqura ayırır. Sahələri eynidir bu arada. Deməli, iki fiqura ayırır. A, B-dən böyükdür. Zəbə fikir ver. A, B-dən böyük. Deməli, B yuxarı olacaq. B yuxarı olacaq. Mən biraz balacalaşdıraq. Bura B-dir. Bura bir X desəm. Bura bir X desəm. Və AD də oturacaqları A və B-dir. B minus X olacaq. Çünki ümumi B-dir. B-dən bunu çıxacaq. İndi diqqətlə qulaqsın. Burada bir dənə hündürü yenidirsən. Bu hündürlük həm A, B, S, D trapeziyasının hündürlüyüdür. Həmçinin də S, M, D-nin hündürlüyüdür. Yəni, S, M, D, 3 bucağın hündürlüyüdür. Həm də ümumi trapeziyanın hündürlüyüdür. Burada bir haç deyirəm. İspat edin ki, deyir, AM-in MD-yə nisbəti A çıx B-nin artırız B-yədir. Aha, gəlin ispat edək. Gəl indi bir trapeziyanın sahələri eyni olan iki fiqura ayırır. Birinci sahəni tapaq. Birinci S, A, B, S, D. A, B, S, D. Yox, A, B, S, D. Yox, A, M, S, D. A, M, S, D. Bura M yazaq, bu A, M, S, D olsun. A, M, S, D. Necə A, M, S, D-nin hündürlüyü olur? Fikir verin, M, S xəttinə kör bucaq yaradır. Ona görə də onun hündürlüyü xaricdə yerləşir normal olaraq. Deməli, S, A, M, S, D bərabərdir. Oturacaqların cəminin yarısı, yəni X üstə gəl, B bölünsün 2, vurulsun H. Ümumi hündürlük. İndi S, M, S, D də bərabərdir. MCD ilə bərabər. Oturacaqların cəminin yarısı, daha doğrusu orta xətt üçbucaqda tərəf B-8 və bu tərəfə çəkilən hündürlük H bölünsün 2. Və adam da mənə deyir ki, bu sahələr bərabərdir. Sahələri eyni olan iki fiqura ayırır. Yəni, X üstə gəlinsin B bölünsün 2 vurulsun H bərabərdir B-8 bölünsün 2 vurulsun H. Burada haçlar da gedir, ikilər də gedir. Qalır x üstə gələk b. X üstə gələk b. Bərabərdir b. Burada b yox, a olmalıdır. Ümumi alt oturacaq a-dır. Alt oturacaq a-dır, a. Olmalıdır A-2S. Bu da olmalıdır A-2S. Bu da olmalıdır A-2S. Bu da olmalıdır A-2S. Buradan da deməli 2X bərabərdir. 2X bərabərdir. Deməli A çıx B-yə. X də bərabərdir. A çıxılsın B bölünsün 2. X-i mən tapacağım A çıx B bölünsün. İndi MD-yə baxaq. MD. MD-yə mən A-X demişdim də. A çıxılsın. X-in də yerinə yazıram. A çıx, B bölünsün 2. Bu da bərabərdir. İndi gəlin bunu hesablayaq. Deməli, bunu hesablayanda bizə nə verəcək? Ortaq məxrəc eləsəm. 2, 2A, 2A, çıxılsın A plus B. Bu da bərabərdir. 2-də A plus B. 2-də A plus B. İndi bizə deyir ki, İndi bizə deyir ki, AM-in, AM-in, bu AM-dir, bu AM-dir, bu da MD-dir. Yəni, rəhliyyət bunu görün. Bu AM-dir, bu da MD-dir. İndi mənə deyir ki, AM-in MD-yə nisbəti. Gəlin AM-in MD-yə nisbətini tapaq. AM-in MD-yə nisbəti. AM bizdə nədir?
A minus B bölü 2 böləndə tərsinə vurulur. 2 qalxacaq yuxarı, M-dir. A plus B düşəcək aşağı. 2-lər də gedir. Yuxarıda qalır A açıq, bir aşağıda qalır A plus B. Gördünüz, həmən bizdən istədiyin ispatını verdik. Fikir verin. Belə bir rəylərdə belə bir söz yazılmışdı. Ona da münasibət bildirim. İndi o həmən şəxs rəyə oxuyursa görəcək. Deyir ki, müəllim, siz hər şeyi yaza-yaza gedirsiniz, rəylərlə düşünün. Mənim yaza-yaza getdiyim bəzi şeylər hesablamadır. Sən hesablamanı bilmirsənsə, nə loqarifmanı işləyəmərsən, nə trigonometriyanı işləyəmərsən, sən bir dənə, belə deyim, ümumiyyətlə hesablama bilməsən, heç bir bölməni işləyəmərsən, nəinki loqarifma, trigonometriya. Ona görə sən birinci təməl bilikləri ölmək gönləndir. Ondan sonra bu tip testləri elə. Sonra keçək növbəti, 7-ci səhv edəmirəmsə. İspat edin ki, A tərəfini və ona bitirik alfa, beta bucaqlanır, üç bucağın sahəsi budur. Əslində bu bayaqcı sualdan hardasa eyni deyə bilərik. Bunu biraz balacalaşdıraq, yerimiz geniş olsun. Deməli, ispat edin ki, A tərəfi və ona bitişik alfa və beta bucaqlarına görə. Bir üç bucaq çəkirəm. A tərəfi buradır və ona bitişik alfa və beta bucaqları. Bu alfa olsun, bu da beta olsun. Buna bir S deyirəm, buna bir D deyirəm. Əslində, bayaqca sualının təxminən eyni şeydir. Yəni, fərqli inanmıram bir şey ola. Burada bir qamma deyək. Qamma deyək, daha doğrusu bura deyək. Deməli, 180 minus. Alif üstə gələk, beta deyə bilərik. A, D ni olubdur ki, bura B qala-qala. Alif üstə beta deyə bilərik. Aha. Şubucanın sahəsi deyir, budur. İndi gəlin, yenə də mən həmin bayaqçı qaydına gedəcəm demək olar ki, birinci halda S bərabərdir, 2-də 1 və məndə nə qalmalıdır, uşaqlar? Sonda mən A-nı almalıyam və alfa və beta, yəni bunların ikisindən asılı bir ifadə almalıyam. Deməli, 2-də 1, 2-də 1, AC, sinus alfa, 2-də 1 yazmayaq da, bunu elə belə yazıq, bir dəfəli olsun. Deməli, AC, sinus alfa bölü 2, yəni eyni şeydir. 2-də 1 və yaxud 2 aşağıda eyni şeydir. S bərabərdir. Deməli, S bərabərdir. AB sinus beta, yəni 2 tərəf və onlar arasında qalan bucaq bölü 2 və S bərabərdir. S bərabərdir. AC-ni yazmamışam, yazmamışam. BC, BC sinus sinus 180 çıxılsın, alfa üstə gəlinsin, beta bölü 2. Aha, mən səliqəli yazmasam yaxşı olmur da, bölü 2. İndi gəlin bunu çarpaz bıraq. Deməli, AC sinus alfa bərabərdir 2S-ə. AB sinus beta bərabərdir 2S-ə. Burdan çarpaz vursam nə alıram? Diqqətlə qulaq asın. BC BC sinus alfa plus beta. Məlum, hardan gəldi? O, trigonometriyadan gəldi. Çevirmə düsturu. Bərabərdir 2S-ə. Yenə də mən alfa və betanı və A-nı saxlamalıyam. Alfa və betanı və A-nı saxlamalıyam. Ona görə, diqqətlə qulaq asaq, gəlin bunları yenə nömrəliyək. 1, 2, 3. Birinci ifadədən, bax fikir verin, mənə A lazımdır. B-ni, S-ni tapıram birinci ifadədən. S bərabərdir. 2S bölünsün A sinus alfa. A sinus alfa. Sonra ikinci ifadədən B bərabərdir. 2S bölünsün A sinus beta. Sinus beta. Və üçüncü tənlikdə yazacağım yerinə. B-nin yerinə, burada bir dəqiqə, biri B olmalıydı. Bu B-dir. B-dir. Deməli, B-nin yerinə yazıram 2S bölünsün A sinus beta vurulsun. S-nin yerinə yazıram 2S bölünsün A sinus alfa
Və ümumi qarşıdakı sinus alfa plus beta ilə mənim işim yoxdur. Bərabərdir 2s. Bunun məxrəci təbii ki 1-dirsə. O zaman burada 2s-lər gedir. Və bunları gəlin çarpaz vuraq. Çarpaz vursam olacaq 2s. 2s. Sinus alfa üstə gələk beta. Sinus alfa plus beta. Elə rükaj olar. Bu, qarşıdakı təbii ki, kəsirin sürətinə vurulur da. Bərabərdir. Çarpazı vurdum. A kvadratı sinus beta sinus alfa. Buradan da S-i tapın. Mənim məqsədim S-i tapmaqdır. S-də bərabərdir. Deməli, yuxarıda olur A kvadratı sinus beta sinus alfa bölünsün, 2 vurulsun, sinus alfa plus beta. Əssal. Deməli, A kvadrat sinus beta de. A kvadrat sinus alfa sinus beta. A kvadrat sinus alfa sinus beta bölünsün, 2 sinus alfa plus beta. Belə. Sonra, hündürlüyü H olan trapeziyanın daxilinə çevirə çəkilmişdir. Yan tərəflər oturacaq 30-45 dərəcə bucaq əmələ gətirir. İspat edin ki, trapeziyan sahəsi budur. Gəlin, bir dənə trapeziyamızı çəkək. Deməli, bu bizim olsun trapeziya. Aha. Hündürlük H-da. Hündürlük H-da. Yəni, mən H-dan asılı ifadə çalacağım və oturacaqları bunun 30-45-dir. Bura 30-dur. Bura 45-dir. Və H-H. 30 dərəcəli bucaq qarşıda duran kater hipotenuzun yarısıdır. Onda bura 2 açdı. 60-ın qabağında da bura 60-dır. 60-ın qabağındaydı. Digər katerin kök 3 müsdür. Burada H kök 3-dür. H kök 3-dür. Aha. Bura H kök 3, bu da H kök 3. Daha doğrusu H H-dırsa, yəni mənə deyir hündürlüyü H-dır, daxilinə çevrə çəkilmişdir. Aha, gözəl, əla. Bura 2 açdı. H-H-sa burada H kök altında 2-dir. Daxilinə çevrə çəkilmişdir sözünün mənası var burada. Gəlin, onun içində bir yüngül bir çevrə çəkək. Çevrə yoxşamasa da. Daxilinə çevrə çəkilmişdir sözünün mənası o. Deməkdir ki, qarşı tərəflər bir-birinə bərabərdir. Bura bir A desəm, bu da olacaq A. Qarşı tərəflər, yəni 2H, yəni 2H, üstə gələk 2H, bərabərdir A üstə gələk, A üstə gələk H kök 3, plus H. Aha, 2H, 2H, 4H, H-ı da bu tərəf atanda 3H, bərabərdir 2A, plus H kök 3, H kök 3, aha. Və mənim məqsədim A-nı tapmaqdır. 2A bərabərdir. H kök 3 çıxılsın 3H. Buradan da A bərabərdir. H kök 3 çıxılsın 3H bölünsün 2. Və indi gəlin sahədə qoyaq yenə. Mənim sahəm nətər tapılır? S bərabərdir. Oturacaqların cəminin yarısı. Oturacaq nədir? Dedə bu olduğu kimi qalsın belə. Oturacaq nədir? H kök 3, üstə gələk H, üstə gələk yuxarı aşağıda AA-dır deyə, elə bunların cəmi 2A deyə bilər. Oturacaqların cəminə 2A. Bölünsün 2, vurulsun hündürlük H. Bu da bərabərdir, bərabərdir. Deməli. Orta xətt vur hündürlük. H kök 3, üstə gələk H, üstə gələk 2A-nın yerinə mən əvəzləmə yazmışam da H kök 3, H kök 3, çıxılsın 3H, H kök 3, çıxılsın 3H, bölünsün 2, vurulsun H yaza bilərəm. Çox üzr istəyirəm, burada 2H üstə gələk 2H nə yazmışam ki mən, burada 2H, yan tərəflər, çox üzr sayın, bu yan tərəflər. 2H yox. Çox özür istəyirəm. 2H yox. 2H üstə gələk. Üstə gələk. H kök altında 2.
yan tərəflərin cəmindən söhbət gedir. 2 haş üstə gəlir, haş kök altında 2. Deməli, buradan onda olur, haşı sol atanda haş üstə gəlir, haş kök altında 2 bərabərdir 2A üstə gəlir, haş kök altında 3. Buradan 2A bərabərdir haş üstə gəlir, haş kök altında 2 çıxılsın, haş kök altında 3. Belə, indi dil olacaq. S də bərabərdir. Yenə oturacaqların cəmi, oturacaqların cəmi haş kök 3 plus haş plus 2A olmalıdır. Yəni oturacaqların cəmində 2A var. 2A'nın da yerinə mən əvəzləməmi yazacağım. Haş üstə gələk, haş kök altında 2 çıxılsın, haş kök altında 3 bölünsün 2 vurulsun haş. Bu da bərabərdir, bərabərdir. Deməli haş kök altında 3-lər gelir. Yuxarıda qalır deməli 2 haş üstə gələk haş kök altında 2 böl 2 vur haş və haşı yuxarı vurub 2 haşın kvadratı üstə gəlinsin haş kvadratı kök altında 2 bölünsün 2 buradan haş kvadratını ortaq vuruq kimi çıxartsam haş kvadratını çıxartsam qalır 2 plus kök altında 2 bölünsün 2 ispat elədik. Gördüyünüz kimi belə. Keçək növbəti sifata. Diaqonallar perpendikulyar olan bərabər yanlı trapesiya. Bunun əslində çox maraqlı bir sifatı var. İndi bilmirəm necə sifat öyrənmişsiniz, amma bunu mən bu cür deyəcəm. Qulağa sal. Deməli, diaqonallar perpendikulyardır. Trapeziyan orta xəttin hündürlüyə bərabər olduğunu isbat edir. Məndən çox soruşurdunuz. Mən misal əvvəlində bunu birdən yazırdım, bir dəfəli yazdım. Deyirdiniz ki, mənim hardan gəldi, indi hardan gəldiyini görəcəksiniz. Diaqonallar perpendikulyarlarının bərabər yanına trapeziya. Gəlin, bu bir dəqiqə, bunu biraz mən rəngini dəyişib qar edeyim. Bu diaqonallar təbii ki, bərabərdir. Bu qarı ilə yazdığım diaqonalı sürüşdürüm yuxarı, yəni bu formada. Və 6 da təbii ki, belə. Yəni, sürüşdürdüm və heç bir dəyişiklik olmadı. Buna D desəm, bu diaqonal D-dir, bu da D-dir və bu düz bucaqdır bu arada. Çünki 2 dənə perpendikulyar rüçka götürün evdə özünüz. Həqiqətən də görəsiniz ki, orada onu sən hara fırlasan, hara sürüşdürsən, yuxarıda sürüşdürsən, aşağıda sürüşdürsən, o perpendikulyarlığı təbii ki, itmir. Yəni, bura 90 dərəcədir. İndi mən bura bir A desəm, bura bir A olacaq. Gəlin buradan bir dənə mən hündürü yendirim və buna deyirəm H. Bu da olur 90 dərəcə və diqqətlə qulaq asırıq. Diqqətlə qulaq asırıq. Bu mən hündürüyü hardan indirmişəm? Bərabər yanlının təpəsindən indirmişəmsə, bu hissə bu hissiyə bərabər olmalıdır normal olaraq. Ona görə mən bura bir x desəm, bura da olacaq a üstə gələk x. Bu belə. Və burada sizə bir məsələ çaşdıra bilər ki, bu niyə bura bərabər oldu? Çünki paraleldir da zaten. Paraleldirsə a deyə bilərəm. Bunu da dedik. Çalışıram ki, qaranlıq qalan bir şey olmasın da sizə. İndi, orta xəttin hündürlüyə bərabər olduğunu indi biz ist göstərməliyik burada. Göstərməliyik. Deməli, gəlin, üçbucağın orta xəttini tapaq. Diaqonallar bərabər yanlı trapeziyadır bu arada. Bərabər yanlı trapeziya olduğunu unutmayaq. Gəl orta xətti tapaq. Orta xətti nədir? Oturacaqların cəminin yarısı. Oturacaqların cəminin yarısı. Yəni, A üstə gələ 2. Üstə gələ 2. A üstə gələ 2, üstə gələ 2 bölünsün A. Bu orta xətt, yəni oturacaqların cəminin yarısı. Deməli, 2x plus A üstə gələ 2, üstə gələ 2, üstə gələ A. 2x plus 2A bölünsün 2. 2-lər gedir, qalır x plus A. Deməli, mən həmçində burada nəyi ispat elədim? Mən həmçində burada ispat elədim ki, bizim belə bir xasiyyəmiz də var idi da, kör bucaq təpəsində bir hündürlük çəkilərdirsə, bu alınan böyük hissi orta xəttə bərabərdir. Gördünüz, onu ispat elədim. Və bərabər yanlılıqdan, bərabər yanlıqdan, bura bir arifə desəm, bura da olur arifə təbii ki.
burada olur alfa. Lap deyək alfa alfa demeyək. Alfa alfa demeyək. Mən 90'dan hündürü yendirmişəmsə bunu yarı bölməlidir. Da. Bu da 45 olmalıdır, bu da 45 olmalıdır. 90-45 isə bu da 45 olmalıdır. Deməli, mənim tapdığım A plus 2 H-a bərabərdir. Deməli, həqiqətən də A plus 2 zaten orta xətt idi. Orta xəttdə hündürüyə bərabər olduğunu gördük. Sonra ABCD paraleloqramının daxilinə ixtiyar M nöqtəsi götürülüb. Olduğunu ispat edeyim. Bak, burada biz bir məsələni nəzərimizdə saxlayaq. Baxın, bura bir H1, bunu biraz balacalaşdıraq. Bura bir H1 deyim, burada bir H2 deyim. H1 üstə gəlir H2, mənə ümumi hündürüyü verəcək. H1 plus H2, mənə ümumi paraleloqramın hündürüyünü verəcək. Yəni, bu hündürüyü indirim, H'ı verəcək. Bunun səbəbi nədir? Bunun səbəbi siz videonun izahına qulaq açmamışdan qabaq rəy bölməsinə qeyd edə bilərsiniz. Mən deyirəm, bunun səbəbi nədir? Paraleloqramın yuxarısı ilə aşağısı bir-birinə nədir? Paraleldir. Və bu xətt endirilibsə, burada 2 dənə 90 var. Burada daxili bir tərəfi yaranır, cəm 180-dır. Deməli, YF kəsən imiş. Yəni, bütöv kəsən imiş ki, 90-dan 90, 180 şərti ödənilib. Bərabər, belə deyək, paraleloqramda paralellik əlamətinə görə ödənilib. Deməli, H1 plus H2 kim ümumi H deyə bilər. Bu belə. İndi, SAMB, üstə gələk, BMC-nin sahəsini tapaq. Bura bir A, B deyək. Bura bir B olsun. Bura bir A, A olsun. Fərqi yoxdur. A, A da deyə bilərik, B, B də deyə bilərik. S, BMC bərabərdir. Deməli, BMC H1 vurulsun, B bölünsün 2. H1 vurulsun, B bölünsün 2. S, AMD, AMD bərabərdir. H2 vurulsun, B bölünsün 2. Gəl bunları cəmləyək. Çünki mənə cəmin istəyirəm. Mən bunun cəmin ispat eləməliyəm ki, digər ikisinin cəminə bərabərdir. Deməli, H1B böl 2 üstə gələk H2B böl 2 H2B böl 2 bərabərdir. Ortaq məxrəzim olur 2. B-nə çıxarsam qabağa olur H1 plus H2. İndi diqqətlə qulaq asaq. H1 plus H2 ümumi paraleloqramın hündürlüyüdür da. Aha. Deməli, BH B vurulsun H bölünsün 2. Deməli, bunların cəmi BH bölünsün 2-ni verdi. BH bölünsün 2. BH bölü 2 bizdə nədir? Belə deyək də. Gəl, ümumi paraleloqramın sahəsi mən nə deyə bilərəm? B tərəfin çəkilə hündürlükdə ümumi H-dır. BH deyə bilərəm. Deməli, fikir verin diqqətən. BMC ilə AMD-ni mən topladım, aldım həmən ümumi paraleloqramın yarısı. Deməli, bunların işinin cəmi ümumi paraleloqramın yarısıdırsa, burada qalan bu hissə də, qırmızı ilə götürək, ya qara ilə götürək, burada qalan bu hissədə deməli, o biri yarısı ola bilər də. Bir daha təşrih edirəm. BMC ilə AMD-ni mən topladım, aldım ümumi paraleloqramın yarısı. Deməli, yerdə qalan da bunun digər yarısı olur da. O zaman nə olur? Bu iki dənə sahələrin cəmi bir-birinə bərabər olur. Yəni, orada izaha da bu cür yaza bilərsiniz. Sonra, keçdik spinası. AD bucağının AC tərəf üzərində B, AD tərəf üzərində Y nöqtəsi elə qeyd edilmişdir ki, AC AD-yə bərabərdir, konkurentdir, AB AY şərt ödənir. Deməli, ümumi bir A desəm, burada bir B desəm, bura olacaq A minus B. Bura ümumi bir A desəm, AB-nin AY-yə bərabərliyini verib, burada bir B olur. O zaman, bura olur, YD olur, A çıx B. Deməli, mən nəyə göstərməliyəm? CBD-ni DYS-yə bərabərliyini göstərməliyəm. Gəlin, bura bir, belə deyək, fi bucağı deyək. Bura bir fi bucağı deyək. İndi gəl, bu 2-dən 3 bucaq var burada, bunu çıxaraq önə. Çəkim, sonra görəcəksiniz hansını. Deməli, biri olsun belə.
Deməli bu da belə. Biri olsun bu, biri də olsun. Qobrisinə fərqli rənglə göstərim. Deməli biri olsun belə. Biri olsun belə. Biri də olsun belə. Deməli mənim çölə çıxardığım üç bıçaqlar hansı üç bıçaqlardır? A, C, D üç bıçağı. Bura A'dır. Bura B'dir. Və A, B, D üç bıçağı. A, B, D üç bıçağı. Yenə bura F'dir. Buralar dəyişmir. F, F. Buralar F'dir. A, B. Bura B'dir. Sonra A, D, A'dır. İndi diqqətlə qulaq asırıq. Fikir verirsən ki, bax fikir verirsən ki, bizim xassəmiz var ki, xassəmiz var ki, bir üç bucağın iki tərəfi və onlar arasında qalan bucaq, bax iki tərəf və onlar arasında qalan bucaq. Bizim iki tərəf və onlar arasında qalan bucaq, iki tərəf və onlar arasında qalan bucaq xassəmiz var. Yəni əlamətimiz var da belə deyək, iki tərəf T, B, T əlaməti var. Yəni iki tərəf və onlar arasında qalan bucağın xassəsinə görə bir üç bucağın iki tərəf və onlar arasında qalan bucaq, digəri üç bucağın iki tərəf və onlar arasında qalan bucağa bərabərdirsə bunlara biz kongruent deyə bilirik. İndi bizdə burada fi bucağının qarşısındakı tərəf CD-dir. CD-dir. Bir dəqiqə burada A, D yox, bu Y olmalıdır. Y. Y olmalı. Demək, fi-nin qarşısına tərəf CY-dir. Burada da fi-nin qarşısına tərəf BD-dir. CY və BD-dir. Deməli, bura alfa-alfa deyə bilərəm. Mən. Bura bir alfa desəm, qarşılıqlı bucaqlar ola bilər. Bu da alfa olur. Deməli, o zaman bunlar oxşarsa, tərəf bucaq tərəf əlamətinə görə, onda mən CY-nin BD-yə bərabərliyini deyə bilərik. Bərabərliyini deyə bilərik. Aha. Sonra. Burada B bucağın qarşısındakı tərəf, B tərəfin qarşısındakı bucaq C-dir. Bura bir beta desəm, yəni bura bir beta desəm, burada B bucağının qarşısındakı tərəf D-dir. O zaman burada bir beta olacaq. Yəni burada bir beta olacaq. Və alfa, beta varsa məcburdur ki, üçüncü bıçaqlar nə ola? Qamma ola. Burada qammadır. Mən zaten bunu göstərmək istəyirdim. CBD-nin DYS-yə bərabərliyini göstərmək istəyirdim. Bunu göstərdim. Fi-fi bərabərdir əlamətə görə. Belə. Sonra keçək buna. AB, AC-yə bərabər. Bayaq da sualın haradasa eynisi de düşünə bilərik. AB, ümumi bura AA deyə bilərəm. AY... Bura bir x desəm, A de, burada bir x olacaq, burada olur A-8, onda DC olacaq, DC, bir dəqiqə, AY bərabərdir A de, düzdür, bu da A, bu da olur x çıxa, A-x daha doğrusu, aha, və bura ümumi bir fi desəm, yenə də biz üç bucaqları çıxardaq çölə, burada rahat olacaq. Burada artıq bucağı yox, tərəfi, elə bayaq tərəfi biz ispat eləmişdik də, burada da elə tərəfi ispat eləyəcəyik, məsələ bitəcək. O fikir verin, gəlin həmin üç bucaqları çıxaraq çölə, özünüz orada görəsiniz. Demək, bu olsun belə, belə və belə, biri bu, biri də bu, belə, belə və belə. Deməli, bu olsun A, B, D, bu da olsun... Nə olsun? A, Y, S olsun. Aha. Deməli, A, B-yə mən A demişəm. Burada da X demişəm. A, Y-yə X demişəm. A, S-yə də A demişəm. Və arasındakı bucağa da fi demişəm. Bu da işmir. Yenə də biz gəldik həmin əlamətə. İki tərəf və onlar arasında qalan bucaq T, B, T əlamətinə görə. Bunlar oxşaralım deyə bilərik. Burada fi-nin qarşısında A, BD durubsa, BD, burada da fiilin qarşısında YS durub da. Deməli, BD-nin YS-yə kongruent olduğunu ispat elədik. Tərəf uzaq tərəf əlamətinə görə. Sonra keçdik bura. DAC, D,
A, S, D, A, S, D, A, S. Bura bir alfə desəm. D, B, S. Bura da bir alfə olur. Və beta, beta. Aha. Və A, O-nun B, O-ya bərabərliyi mənə verib. İndi biz A, S, O üçbucağına baxın. Bir də B, O, D üçbucağına fikir verin. Bunlar kongruent deyə bilərik. Səbəb nədir? İki bucaq. Bucaq-bucaq əlamətinə görə. İki bucağı, bir üçbucağın iki bucağı, digər üçbucağın iki bucağına bərabərdirsə, bunlar kongruent deyə bilirik. Belə. İndi. Məcburdur ki, bu üçüncü bucaqda qamma ola. Yəni, burada məcburdur, qamma ola. Bu da qamma ola. Mənə A, O-nun, yəni bura A desəm, B, O, bura da A-dır. Deməli, bu üçbucaqda qammanın qabağında A, qammanın qabağında A durubsa, mən nəyə ispat eləməliyəm? S-nin deyə bərabər olduğunu ispat eləməliyəm. Burada aydın şəkildə ispat görünür də. Fiillərin qabağındakılar, A-nın qabağındakı bucaqlar tərəf bərabərdirsə, deməli, həmin bucaqlarda bir-birinə bərabər olduğunu rahatsızlıqla biz deyə bilərik. Heç bir problem yoxdur, məsələn. Sonra, AD, BC şüaları o nöqtəsində kəsişir. Bucaq A, alfa. Bucaq B, beta. Daha doğrusu, bu da alfa. OC, bax ki, sualdır. Bura bir X desəm. OD, bu da X olsa. A, O-nun OB-yə bərabərliyini ispat edin. Bura bir beta desəm, bu da olur beta. Çünki qarşılıqlı bucaqlardır. Və avtomatik olaraq, iki bucaq bir-birinə bərabərdirsə, məcburdur, üçüncü bucaqlar da bir-birinə bərabər olar. Alfənin qabağında x durub, alfənin qabağında x durubsa, o zaman oxşarlıqdırsa, betdən qabağındaylar da nə olmalıdır? Bir-birinə bərabər. Yəni, A, O, B, O-ya bərabərdir. Rahatlıqla deyə bilirik. Sonra, B-yə və D-yə uyğun olaraq A, B, S və A, D, S bucaqlarının təmbələnləridir. A, B, S, D-yə bərabərdir. A, A. Sonra, A, D də B, S-yə bərabərdir. B, B. Buna biz paraleloqram kimi düşünə bilərik. Paraleloqram kimi düşünə bilərik. Təmbələnləri. Bura alfa, bura alfa. Bura beta, bura beta. Və A, B, Y-nin S, D, F üç bucaqlarını. A, B. Onları rəhliyim görəndə hansıdır? A, B, Y. Bunun A, B, Y-nin S, D, F-ə. S, D, F-ə. Deyir, bunların deyir, belə deyək, kongruent olduğunu ispat edin. Deməli, bura alfa desəm, mən bura bir beta desəm, çarpazlığa görə burada beta olacaq. Beta deməkdə, betamız var, qamma deyək. Burada bir qamma deyək, bu da olacaq qamma çarpazlığa görə. Və məcburdur ki, alfa, qamma, alfa, yox, bir dəqiqə. İndi burada fikir verin. Fikir verək. Alfa, alfa, beta, beta biz buna deməyimiz olsa ehtiyac yoxdur da. Bu paraleloqram kimi düşünürüksə, bunu elə alfa, alfa deyə bilərik. Bunu da alfa, alfa deyə bilərik. O zaman alfa, qamma, alfa, qammadırsa, onu məcburdur ki, üçüncü bucaqlarda nə ola? Üç bucaqların kongruent olduğunu ispat edin. Və fikir verin, A tərəfin qarşısı ilə də gedə bilərik. A tərəfin qarşısında, kongruent olduğunu deyil, ispat edin. Bax, burada A tərəfin qarşısındakı bucaq. Burada da A tərəfin qarşısındakı bucaq. Görürsən, qarşısındakı tərəflər bir-birinə bərabərdirsə, o zaman bucaqların da bərabər olduğunu deyə bilirik. Və o zaman biz nə deyirik? Deyirik ki, A, B, Y, S, D, üç bucaqları nədir? Kongruentdir. Belə. Uğurlar arzu edirəm hər birinizə. İnşallah növbəti dəfə 16-dan sona qədər olan izahları verəcəm. Sağ olun, özünüzü qoruyun.